Sumqayıtın inkişaf ve quruculuğu davamlıdır. Bunu statistik göstericiler de təsdiq edir. Belə ki, bu ilin birinci rübündə şəhər üzrə ümumi daxili məhsul istehsalı 636,4 milyon manat təşkil edib. Bu da ötən ilin eyni dövrü ilə müqayisədə 38,1% çoxdur. Şəhər üzrə sənaye məhsulunun istehsalı 490,5 milyon manat təşkil edib. Xüsusən kimya, yeyinti və yüngül sənaye istehsalında artımlar var. Rüb ərzində şəhərdə 53,8 milyon manatlıq sərmayə yatırılmışdı ki, bu da 2019-cu ilin birinci rübündən 7% çoxdur. Bu dövrdə şəhərdə orta aylıq əmək haqqı 563,4 manat təşkil edib. Ötən ilin eyni dövründə bu rəqəm 433,2 manat olub. İlin birinci rübə ərzində şəhər büdcəsinin icrası sahəsində də vəziyyət qənaət bəxşdi. Belə ki, hesabat dövründə gəlirlər 9.524,8 min manata qarşı 11.038,5 min manat, yəni 15,9% çox olub. Şəhərdə abadlıq və quruculuq işləri də davamlıdır. Hazırda Sumqayıtda həyata keçirilən əsas layihələrdən biri Mehdi Hüseynzadə adına şəhər stadionunun yenidən qurulmasıdır. Sumqayıtın ən böyük ekoloji problemlərindən olan Acıdərə kanalının boruya alınması işləri davam etdirilir. Dövlət başçısının sərəncamına əsasən bir nömrəli şəhər tam orta məktəbi üçün 1800 şagird yerlik yeni binanın tikintisi də davam etdirilir. Bütün bunlarla bərabər hazırda şəhərdə yaşayış binalarının fasadlarının yenilənməsi və təmirə ehtiyacı olan digər yolların asfaltlanması işləri də həyata keçirilir. Beləliklə Sumqayıt pandemiya dövründə də inkişafı və quruculuq ilə nümunələr yaradır. Prezidentin diqqət və qayğısı olan yerdə təbii ki belə də olmalıdır. Qədir bilən Sumqayıt ictimaiyyəti bu ali diqqətə və qayğıya bundan sonra da özlərinin əməli işləri ilə layiqli cavab verəcək, dövlət başçısının etimadını uğurla doğrulacaqlar.